Baxın, qayda qanunlar dediniz. Bəli, bizim verilişimizdə də dəfələrlə sizin agentlikdən nümayəndələr olub. Biz bunları bilirik qaydalar nədir. Amma bir də yayınmalar dediniz. Ən çox nədə yayınma hallarını qeydə alırsınız? Burada yayınma halları, məsələn, sıxlıq normalarının gözlənilməməsi. Biz Nazirlər Kabinetinin 237 nömrəli qərarı ilə ictimai yaşam məsələlərində koronavirus infeksiyası dövründə adam başına düşən sıxlıq normasını bilmişdir. Məsələn, restoranlarda adam başına düşən sahə 5-8 kvadrat metr müəyyən edilmişdir və ictimai yaşam məsələlərində koronavirus infeksiyasında normativ sənədlə nəzərdə tutmuş qonaqsa yarıya indirilməlidir. 150 olacaq. Məsələn, bəli, məsələn, bir də görürsünüz ki, portala müraciət edilə, biz onların hamısını təhlil edirik. 150 nəfərə, 150 nəfər qonaq olsa da onu çalışırlar 300 kvadrat metrlik, belə deyək ki, qonaq şənlik evində yerləşdirsinlər. Burada artıq sıxlıq norması pozulur. Yəni, biz sahibkarlara da dəfələrcə müraciət edirik. Sinefirdən də icazənizlə istifadə edirik. Müraciət etmək istəyirəm ki, portala məlumatları daxil edərkən, sifarişləri qəbul edərkən, qonaq sayını müəyyən edərkən, mütləq şəkildə sıxlıq normalarına riayət etməlidirlər. Yəni, sıxlıq normaları gözlənilməlidir. Ara məsafələridir, sıxlıq normasıdır. Yəni, zalın sahəsinə uyğun olaraq, mənim zalımın sahəsi 700 kvadratdırsa, deməli, həmin rəqəmi beləcəm 5-8-ə, alınan rəqəm mənim qonaq sayımdır. Yəni, ona uyğun... Yaxşı, o zaman çox alınarsa biz 200 nəfərlə keçirə bilirmi? Keçirə bilmirik. 150 nəfərdən çox olmamalı. Maksimal 150 nəfərdir, bəli. Çünki yanlış anlaşıla bilər, deyərlər ərazi böyükdür, biz böldük, vurduq, çıxdıq. Yox, 150 nəfərə aşmama şərti ilə, bəli.